Azərbaycan Texnologiya Universitetində Açıq Qapı Günü təşkil olunub. Semestr imtahanlarının gedişini valideynlər, qeyri-hökumət təşkilatlarına və kütləvi informasiya vasitələrinin nümayəndələri ilə yanaşı abituriyentlər də izləyiblər. Bu, onlara universitetlə tanışlıq və ixtisas seçiminə köməkli məqsədi daşıyıb. Bu il Azərbaycan Texnologiya Universitetində qida, metallurgiya, yüngül sənaye və logistika üzrə 23 ixtisasa tələbə qəbul aparılacaq. Ali məktəbin hazırki tələbələrinin semestr imtahanları isə iyulun 5-nə dək davam edəcək. 2500 ədək tələbənin biliyinin obyektiv qiymətləndirilməsi təmin olunub. Sessiya müddətində universitetdə apellyasiya komissiyası da fəaliyyət göstərəcək.